Bu balaca möcüzəni görürsüz. Bu məhsul bizim lesitin beyin kalsium məhsulumuzdur. Üzərində gördüyünüz kimi burada beyin işarəsi var və bu məhsulu istifadə edən şəxslərdə beyin fəaliyyəti ilə bağlı hansısa bir problemi yaşaya bilməz. Yəni burada beyinlə bağlı problem deyəndə yaddaş problemlərini, yuxu problemlərini, aşırı əsəb problemlərini və miqren kimi dəhşətli ağrıları misal göstərmək olar. Əgər siz orqanizmanızı qorumaq istəyirsinizsə, beyninizi qidalandıraraq orqanizmə ötürülən siqnalların sağlamlaşdırılmasını istəyirsinizsə, bu beyin kalsiumu tam sizin üçündür. İçindəki doza hər kəsin gündəlik tələbatını ödəmək üçündür, amma probleminiz artıq varsa, siz bu məhsuldan öz probleminizə uyğun şəkildə istifadə etməlisiniz və o xammalı orqanizmanıza verməlisiniz ki, o nəticəni əldə edə biləsiniz. Bu məlumatı sizə ona görə verirəm ki, məhsulu bəzən bir qutu əldə edən şəxslər bu məhsuldan fantastik bir nəticə gözləyirlər ki, mənim ağrılarım elə bir qutu ilə də kəssin. Bu məhsul dərman deyil. Bu məhsulun hansısa bir ağrını, hansısa bir miqreni bir qutu ilə aradan qaldırma özəlliyi yoxdur. Çünki bu məhsul tam təbii tərkiblidir. Tərkibdə kimyəvi ağrıkəsici bir ximikat maddə yoxdur. Ona görə də bu məhsuldan nəticə əldə etmək istəyirsinizsə, yəni probleminiz artıq yaranıbsa, probleminizə uyğun şəkildə istifadə etməlisiniz. Sadəcə profilaktika etmək və bu saydığım problemlərdən bədəninizi qorumaq istəyirsinizsə, o zaman istədiyiniz qədər əldə edib istifadə edə bilərsiniz, çünki heç bir ziyanı, əks təsiri yoxdur. Əgər bu məlumatlar sənə də faydalı oldusa, səhifəmi izləyərək daha geniş məlumatlar əldə edə bilər və şəxsən məlumat almaq istəyirsinizsə, əlaqə vasitələrindən mənimlə əlaqə saxlayıb suallarınızı verə bilərsiniz.